Təsəvvür edin ki, insan öz evini, öz kodlar, kod sistemini dağıdırsa, o dilsiz qalır. Dilsiz qalmaq da bir bədbəxtlikdir. İnsan özünü ifadə eləməsə, özünü dərk edə bilmir, yaşaya da bilmir. Biz özünü ifadədən bu qədər də asılıyıq həm də. Cəmiyyət seksual ünsiyyətdən yeni bir səviyyə ünsiyyətlərə çıxmaq üçün bu paltarları, bu örtünməni falan ortalığa gətirdi, çıxartdı. Burada da hər kəsin, hər mədəniyyətin özünün qırmızı xəttləri var. Fəlsəfənin ən az iştirak elədiyi dünyada yaşayırıq biz. Mən ümumiyyətlə çox təəccüblüyürəm. İndi həyatımız daha çox bəyanlardan ibarətdir, izahlar yoxdur. İzahlar da olmayan da bu mədəniyyət yaratmaq deyil. Mənalandırma işini görənlər yoxdur. Molla Nəsrəddin bunlardan ağıllı olubdur. Hətta Molla Nəsrəddinin eşşəyi belə bunlardan ağıllı olubdur, üzr istəyirəm. Sizə hətta bir şey deyim, özünü həmişə dünyanın mərkəzində sayan adam Allaha ən yaxın adamdır. Nə istəsəz, hansı səviyyədə müəllim istəsəz bu ölkədə tapmaq mümkündür. Yetər ki, şagird yetişmiş olsun. Məsələn, ən cool varlıq uşaqlardır. Ona görə hədsiz dərəcədə xarizmatikdirlər uşaqlar. Hədsiz dərəcədə gözəldirlər. Eybəcər ola bilərlər, balaca ola bilərlər, böyük ola bilərlər, gözəl ola bilərlər. Rəngləri fərqli ola bilər, dərilərinin rəngi, burunları. Heç bir önəmi yoxdur uşaqlar üçün. Uşaqlar həmişə gözəldirlər, çünki xarizmatikdirlər, kuldular. Hətta it balaları belə gözəldir. Meymun balaları belə gözəldir. Balacalar həmişə gözəldirlər. Çünki onlar heç vaxt özlərini kimlənsə müqayisə eləmirlər. O, uşaqlıq o məqamdadır da. Hələ ağıl yaranmayıbdır. Çaşqınlıq yoxdur. Ona görə insan özündən ayrılmır. Və əsl kul məqamıdır. Bir də insan o kulluğa müdriklikdə gəlir çatır. Onlar sözlərini erkəklərlə müqayisə edib alçaltmaqla məşğuldurlar. Və feminizm bütün hallarında mütləq bir kompleksə soxur qızları da. Anlamsız bir yarışa soxur. Qadınlar, qızlar hədsiz dərəcədə gözəldirlər, cazibə mənbəyidirlər. İndi bu bədbəxt oğlanların nəyi olmalıdır ki, qadının diqqətini cəlb eləsin? Əlbəttə üstünlüyü. Əlbəttə o fiziki olaraq, intellektual olaraq, yaradıcılıq olaraq. Üstün olmalıdır ki, o qadını özünə cəlb eləyə bilsin. Siz indi istəyirsiniz ki, həm gözəl olasınız, həm də bərabər olasınız. Onda o, siz nə ilə cəlb eləyəcəksiniz? Allah ədalətsiz deyil axı. Allah ona da instrument verib sizin diqqətinizi cəlb eləmək üçün. Güc verib ona bütün sahələrdə. Çirkin qadın var, gözəl kişi var. Elə şey mi var? Mən sizə şey deyim. Çirkin qadın var, çox güçsüz kişilər də var. Ha, bir oğlan çox gözəl olarsa, olur ərdən elə birisi, çox yaraşıqlı olursa, boylu buxunlu olursa, onun inkişafına heç bir stimul vermir. O adam maraqsız bir oğlan ola bilir. Çox vaxt elə olur, toz quşu kimi. Ona görə gözəl olmamağın özündə də bir ruh üçün avantajlar vardır. O adamı çalışdırır, bir şeylər edir. İndi isə nə yaradılar? Aşağı səviyyəni şey eləyirlər, ekranlardan, hər yerdən təbliğ eləyirlər, bunların üzərindən tabuları açırlar. Cəmatın çoxsu da fikirləşir ki, bu normaldır. Tabu qırmaq normaldır, dəyər sındırmaq normaldır. Dəyərləri qıra-qıra gedirlər, sonra baxırlar ki, bir şey də alınmadı, həyatlar da məhv oldu. İndi başa düşürəm, bu qədər eksperiment aparma olmaz cəmiyyətlə. Bu işi bilənlər var. Mən Kırqızstanda dağın döşündə o çadır quran bir yaşlı ilə danışmışdım. Gəldim sizə belə şeylə danışdım. Demişəm, mən bir xəzinə tapmışam da. Yəni necə insan çoban və çadır quran insan ola? Yəni bu hardan alır bu elmi? Bir soruşdum, sənin elmin hardan gəlir? Dedi, təbiətdən. Salam Lalə xanım, necəsiz? Salam Müşfiq müəllim, siz necəsiz? Şükür Allaha, yaxşılıqdır, biraz istilərdi buralarda.
Mən də sizi Facebook-da görürəm. Bayağı bir məşğulsuz. Ha. Daimi söhbətlər, çıxışlar və s. Ha, son zamanlar biraz daha çok işlemeye çalışıram. Yaxşıdır, bu Ha, yaxşıdır. yaxşı. Mən mövzuya keçirəm həmişə Aha, kimi. aha. Mən bilirsiniz nə istəyirəm və deyim ki, bu necə yarandı? Deməli, bu dəqiqə baxıram, qonşum var. Təəssüf ki, kameradan göstərəmirəm də. Bizdə belə hər kəs gölün ətrafına evlər açılır Hı, da. görmüşüm. Və baxıram belə balkondan oturanda kimsə düşür, kimsə enir, qalxır. Və insanların son zamanlar bilmirəm niyəsə hiç məndə belə hadisə olmayıb. Son zamanlar geyiminə fikir verirəm. Sonra universitetə baxıram, universitetdə insanlar necə geyinir və s. və s. Və bəzən görürsən ki, bir reis, yəni bir millət demeyeyim də, bir irq. Bir irq daimi bir formatda geyinir. Məsələn, çox açıq geyinmək okey kimi sayılır. Yəni çox rahatdırlar. Bədənləri buna sanki alışkın. Mən fikirləşirdim ki, sən ben görəsən belə geyinə bilərəm. Yox. Yəni açıq dediyim nədir? Sadəcə bir top və üstündə bir balaca bir, yəni topun çox balaca bir variantı və deyim ki, çox bədən quruluşu buna icazə verir, bəzən icazə vermir. Fikirləşirəm bunlar necə ya, rahat ola bilər? Və tanışlarımın içərisində bir neçə adam var idi. Söhbət açıldı aralarında. Söhbət açanda dedi ki, bizim yəni keçmişimizə baxsanız, bağlasanız da, yəni Afrika'ya mesela. bizim irq, bəli, bizim irq bunu geyinməyə alışkındır. Dedim ki, okey, onda belə çıxır ki, bu qapalılıq, konservativlik, öz bədənindən utanma mənə öz müsəlman cəmiyyətimdən mi keçib? Çünki mən özümdən utanan adamım. Müsəlman cəmiyyəti dedi ki, ola bilər. Ola bilər ki, bu da sənin çatışmamazlığındır. Biz bunu müzakirə edirik. Hə, hər kəsin öz çatışmamazlığı var da. Biri çox açıqsa çatışmamazdır, biri çox qapanırsa və bundan utanırsa çatışmamazlıqdır. Neyse, nə başınızı ağrıdım. Və mən belə bir sual vermək istəyirəm ki, ümumiyyətcə bizim geyim tərzimiz, təbii ki, bu mövzunu başqa yerlərə də bağlayacağım da, bizim geyim tərzimiz, bizim keçmişimizin kodu və yaxud da ki, bizə bu genetik kodumuzdan asılıdır mı? Hatta bizim dilimizden biraz. Dilimizden yoksa dinimizden? Dil. Dilimizden. Necəmiş? Dilimizden. İşlettiğimiz sözlerde. İşlettiğimiz sözlere göre. Bizim dilimizdeki her sözün öz çekisi var. Kod sözler var. O sözler bizim medeniyetimizi tokuyup, bizim tefekkürümüzün mecrasını müenneştirip, bizim ünsiyetimizin mecralarını müenneştirip, yaratıcılığımızın halk olarak mecrasını müenneştirip ve biz o mecrada akırıq. Ona göre de mesela bir insan marjinallaşırsa, yani öz medeniyetinden kenara çıkmaya başlayırsa, ki bu da bir popülardı indi, bazılarına çok da cool görsenir ki insan medeniyetin bağlarını, kodlarını başlayır kırmağa. Ha, üsyankarlık edir. Deyir ki, siz kölesiz, siz bundan çıkabilmişsiniz. Ben ise bundan çıkıram. Halbuki bu minillerle onun dedelerinin, babalarının yarattığı bir evdi. Medeniyet hemşe bir evdi. Bizde de Müslüman medeniyetinde de çok maraqlıdır ki, medeniyet sözü evden çıkır. Medine sözünden gelir. Şehir sözünden gelir. Ha, bizim medeniyetimiz bizim sığındığımız evdi. Ve o adam öz evinin fundamentini dağıdır. Medeniyetin dağıdır. Fikirleşir ki o azattı. O birilerse köledi. Ama bu medeniyet bizi hem de hayatın sazağından koruyor, tehlikelerinden koruyor. Biz onun içinde ünsiyet kururuk, yuva kururuk, aile kururuk. Yani remzi mənada deyirəm. O açıdan minillərdən gəlir, doğrudur. Doğru eləyirlər ki, bizə orta məktəbdə Kitabi Dədə Qorquddan danışırlar, dastanlardan danışırlar. Biz də bu şeyləri, bu minillik mədəniyyəti əxs edirik. Bu mədəniyyəti əxs eləməsək nə olar? Deyəsək ki, məsələn, biz də insanlıqda nə ehtiyac var ki, biz Azərbaycan mədəniyyəti... Okey, o zaman evsiz, eşiksiz qalırsan, təhlükə içində qalırsan,
Niyə sən məsələn bu dünyaya gələndə ananın südünü içirsən, onların təhlükəsizliyini sənə provide etdikləri, təqdim etdikləri təhlükəsizliyi qəbul eləyirsən ki, yaşayasan da ayaq üstə durasan. Sonrakı aşamalarında sənə tarixdən babalarının, dədələrinin, nənələrinin yaratdığı bu mədəniyyət şeyindən, təhlükəsizliyindən, çətirindən niyə imtina eləyəsən ki? Tamam çılpaq qala bilərsən sözün əsl mənasında. Tamam paltarsız, formasız qala bilərsən. O paltarsız, formasız qalanda necə yaradacaqsan? Necə ifadə edəcəksən özünü? İnsan həm də özünü ifadə etməlidir. Dilsiz qala bilərsən sən. Sən öyrənə bilərsən sən ingilis dilini. Amma bilirsiniz də ingilis dilində, məsələn siz də ingilis dilində danışırsınız, amma siz ingilis dilində bir Azərbaycanlı kimi danışırsınız. Rus dilində də bir Azərbaycanlı kimi danışırsınız. Siz Azərbaycan kodları üzərindən Rus dilində danışırsınız. Bu sizin Rusçanızdır. Yəni indi siz təsəvvür edin ki, insan öz evini, öz kodlar, kod sistemini dağıdırsa, o dilsiz qalır. Dilsiz qalmaq da bir bədbəxtlikdir. İnsan özünü ifadə eləməsə, özünü dərk edə bilmir, yaşaya da bilmir. Biz özünü ifadədən bu qədər də asılıyıq həm də. Özünü ifadə çox önəmli bir şeydir yaşamaq üçün. Bu izləyicilər üçün də yəqin ki, aydın olsun deyə bir daha təkrarlayayım. Çünki bu danışdığımız mövzu yanlış danışa bilər. Çünki baxın, mən belə başa düşürəm ki, siz demirsiniz ki, birinin irqi yaxşıdır, birinin irqi pisdir, birinin geyim tərzi yaxşıdır. Siz deyirsiniz ki, hər kəs öz koduna sadiq qalmalıdır. Tutalım, məsələn, Afrika kökənli o kodu daşıyan insan o cür geyinirsə, bu okeydir. Mənim o cür geyinməyim okey deyil. Hani bu açıq da fashion geyinməkdən söhbət getmirik. Yok. Bildiyinin qatlar olmağına rağmen bədənindən utanmamaqdan onu nümayiş etdirməkdən söhbət gedir. Just. Yəni bildiyiniz bədənindən utanmamaqdan onu nümayiş etdirməkdən söhbət gedirdi. Aynen onda düşünmüyorum. Belə çıxır ki, o zaman bu nöqtədə mən narazı mən də düşünürəm ki, heç kəs heç kəsi diskriminasiya etməməlidir. Hər kəs öz Yəni onun üçün okeydirsə, sənin üçün okey Bir de olmamalı. Mənim aslında, bir de aslında bir derin bir şey var. Ayıp deyilen bir şey var. Medeniyet oradan başladı. Derk oradan başladı. İnsan Allah'tan kopan kimi, Adem derk eleyen kimi başlayır ayıp yerlerini örtmeye. Kur'an'da da, İncil'de de bu böyle tesvir olunur ki, yarpaklardan başlayır özünü örtmeye, böyle geyim yaranır. İlk geyim insanın özünden utanmasından yaranıptı. Hardasa. Kur'an'da da geyimin, örtünmeyin özel olarak vurgulanması var. Ki cinselliğinizi kabartmayın. Ünsiyette. Ünsiyette, Mesela cinselliğinizi de. cinselliğiniz arka planda olmalı. Tam da onsuz da gizletmeyi mümkün değil. O da var. Ne görünürse o ayrı bir şey. Kur'an'da bunun ayesi de var. Ama biz ünsiyete girende cinsellik kabarmamalı. Yoksa bizim hayvandan farkımız olmayacak. Bizim intelektüel ünsiyetimiz olmayacak. Bizim sosyal ünsiyetimiz olmayacak. Bizim ancak seksüel ünsiyetimiz olacak. Cəmiyyət seksual ünsiyyətdən yeni bir səviyyə ünsiyyətlərə çıxmaq üçün bu paltarları, bu örtünməni falan ortalığa gətirdi, çıxartdı. Burada da hər kəsin, hər mədəniyyətin özünün qırmızı xəttləri var. Bəzi mədəniyyətlərdə bu çılpaqlıq normal sayılır, bunu heç məsəl üçün şey deyiləmirlər. Amma fikir verin ki, həmən mədəniyyətlər həm də çox ibtidai formadadır. Bəzən bu ibtidai forma yanlış dərəcədə inkişaf etmiş formalardan daha cazibəli olur. Ola bilir. Bəzən ibtidailikdə həyat daha çox olur. Nəinki, məsələn, çox gəlişmiş, mürəkkəbləşmiş, gərəksiz yerə inkişaf etmiş bir mədəniyyətlə müqayisədə. Amma bu da onu da inkar eləmir ki, hər halda bu da inkişaf etmək demək deyil. Sən də inkişaf eləməyəndə səni hamı zəbt edir. Səni kölələşdirirlər.
Boş koymurlar dünyada. Afrika'nın çok acı bir talihi oldu. Afrikalılar sivilizasyon yaratabilmediler. Öyle bir sivilizasyon ki özünü müdafiye edebilsin. Çok basit bir şeyde kaldılar. Bilirsiz yaratmış olsaydılar giyim tersleri de defa olardı mı? O mu Mütləq. demek? Mesela siz təsəvvürün ki, qədim Misirde, eyni Afrika'da da o da çok isti olubdu ve indi orada Ərəblər yaşamırdı ki qədimdə. Orada tamam başka halklar yaşayırdı, Misirliler ve onların da geyimi vardı. Evet, Mesir'in geyimi var. Misir'in geyimi var. Hatta ben size bir şey söyleyeyim. Bir defa Firon ve şeyin geyimini gördüm. Tamamen örtülü. Orada merhaleler olup da ayrı ayrı merhaleler olup da çok da örtülü, çok da böyle Allah'tan korkan bir geyimleri var idi. Firon'la şeyin, ben indi belki video ya da koyarım onun resmini tapıp. Ben baktım çok tecrübelendim. Allah korkusu var idi Firon'la onun arvadının şeyinde ve yeterli kadar da örtülüydüler. Ha. Demek Demek bu düşünürsünüz ki Afrika'da yaşamaya bağlıdır. İsteğe bağlıdır. onda düşünürsünüz ki biz ha, bir de Müslümanlığa bağlı değil. Bu arada Ha, Firon İslam'a dövründe da bağlıdır. hükümetçi İslam yok idi. Biz onunla da bağlanmayaq da ki biz Tabii İslam'a da. bağlanırız. Bu Neşe arada miniler bəli, bizim. mən mən kapanmaq deyəndə şeyden nəzərdə tutmuram. Özümdən danışıramsa ya da mənim timsalımda, mənim kimi qadından danışıramsa şeyi nəzərdə tutmuram. Ki məsələn dini inanca görə qapanmaq. Xeyr, sadəcə özündən utanaraq qapanmaqdan Ha. söhbət Ben gedir. size bir Çünki o şey anlamda söyleyeyim. bu hardan gəlir? Niyə utanıram mən özümdən? Niyə? Bu raskripaşenye deyirler de özgürlüğe çıkmak, o cümleden giyim özgürlüğüne çıkmak da 20. əsr boyu biz onu izleyebiliriz. Mesela 30. illerde kadınlar nece giyinirdiler, 30. illerin kupalnik şekilleri neceydi, 60'larda nece oldu, 70'lerde nece oldu, 2000'lerde nece oldu. Bu dinamikaya fikir vermiyorlar. Çok da insanlar örtülüydüler. Mesela internette tez tez gösterirler. Açık saçık giyinmiş bir paltarı gösterirler. 60. illerde İngiliz kadınlarına. İngiliz kadınları bakır diyor bu terbiyesizlikti, bu ayıptı. Böyle giyinme olmaz. Hiçbir özüne hürmet eleyen kadın böyle giymez. Ama onların neveleri, belki de neticeleri, artık 2000'ci illerde, laf ile 90'ıncı illerde hayli derecede açık saçık giyinirdiler. Nenelerinin ayıptı dediğinin üstünden gelip keçtiler. Yani indiyse, ben sözümü bitiriyorum, indiyse neye getirip çıkarttılar tesevvürün ki, öyle bir açık saçıklığa getirip çıkarttılar ki kadının azatlığı adıyla. Cinsellik yine ön plana çıktı. Kadınla bir kişi oturup sohbet ediyor. Ama kadının geyiminde cinsellik çığırır, bağırır. Siz tesəvvür edin, bu yakınlarda bir il bundan yoksa 2 il evvel skandal haberler çıkırdı ki, bilmiyorum hansısa bir Latin Amerika ülkelerinde yoksa bilmem İtalya'da mı, bir kadın deputat, milletvekili, derin dekolteyle çıkmıştı şeye, çıxış eləməyə və deyir ki, mən qadınam, mən qadınlığımı gizlətməli deyiləm, bu mənim ləyaqətimdir falan. Üzr istəyirəm, onda kişi deputatlar da kişilik cəhətlərini gizlətməməlidirlər, onda nə bilim açıq saçıq giyib gəlməlidirlər şeyə, məclisə. Başa düşürsünüz, cinselliyin öne çıxarılması, bunu bizə azadlıq kimi təqdim eləyirlər, bu geriyə dönməkdir. Bu geriye dönmektir. Bir taraftan istiyorlar kadınlar azad olsunlar. Sosyal hayatta aktif olsunlar. Geyim de onların sosyallığının kabağa çıkması içindir. Cinselliklerin değil. Cinsi obyekt olmaktan çıkmalıdırlar ki sosyal münasebetlere girsinler cemiyette. Ne bileyim, iktisadi münasebetlere girsinler cemiyette. İndi ise tam böyle garibe bir haotik, karışık bir prosesler gelir. Zaten felsefeni de ona göre söndürübler. İndi felsefeni ona göre söndürübler ki bunu tahlil edilen olmasın. Tahlil. Felsefenin en az iştirak elediği dünyada yaşıyoruz biz. Evveler mesela kilise olanda, mescitler olanda, yani dini cemiyetler olanda felsefe hemşe iştirak edirdi. Teosofyanın içinde böyle, teologiyanın içinde böyle. Yani siz onu dine mi bağlayırsınız Ha, felsefenin? ha. Din de felsefenin en geniş yayılmış bir formasıdır.
Din, Razıyam bundan ama din felsefe yapmaq üsuludur. Baştan ayağa her şeyi mənalandırır, her şeyin kırmızı xətlərini göstərir, deyir bunun buradan o yana keçəndə fəlakət başlayır, buradan bu yana burada da fəlakət başlayır və sənə mənəviyyatın cizgilərini göstərir, insan həyatının legitimlik formalarını göstərir ayrı-ayrı institutların. Bu fəlsəfəçilikdir baştan ayağa. Bu fəlsəfə yapmaqdır. Sonra isə keçdilər tamam seküler fəlsəfəyə. İndi seküler fəlsəfəni də atıblar həyatda. Mən ümumiyyətlə çox təəccüblüyüm. İndi həyatımız daha çox bəyanlardan ibarətdir. İzahlar yoxdur. İzahlar da olmayan da bu mədəniyyət yaratmaq deyil. Mənalandırma işini görənlər yoxdur. Sadəcə ora o qədim dövrlərdə olub elə. İnsan sadəcə yaşayıb amma mənalandırmayıb. Mənalandırmağa başlayınca biz mədəniyyəti inkişaf etdirməyə başlayırıq o dəqiqə. Müşmüyəm, mən bir geri geçsəm sizin Aha, dediyinizə. Mən aha. bir anladım ki, sadəcə sualımı hatırlamaya Buyurun. çalışıyorum. Çünkü dedik ki, mənim de fikrim yani. Sualımı geri Bəli. getirəmirəm. Yaxşı. Deməli, siz belə başa düşdüm ki, ümumiyyətçi mədəniyyəti, pardon, geyim mədəniyyətini. Aha. Geyim mədəniyyəti, örtülülüyü mədəniyyət geldikçe örtündüyümüzü düşünürsünüz. Ha. Sizin dediğinizə qayıdıram. Və onda belə çıxır ki, bakın mən Azərbaycanın kənarında bilirsiniz. Hər il 2 dəfə gəlirəm. Bir yanvardan bir yayda. Yanvarda gəlmərəm çox görürəm. Yayda aeroportdan düşürsən o təyin pulunu verirsən, parkingin pulunu. Şəhərə girəndə artıq deyirəm ki, mən bilmirəm, mən Avropadayım. Mən bilmirəm, mən hardayım. Mən hansı ölkəyə düşmüşəm, insanlar, yəni qızlar çox sərbəst, çox rahat, getdikcə də soyunuruq. Mən buna etiraz edirəm, ben buna qarşımayam, bir şey demirəm, deyə də bilmirəm. Düşünürəm ki, hər kəsin öz seçimidir. Ama, ümumi bu cəmiyyətin fəlsəfə ustadı olaraq, kiminə görə? Nə düşünürsünüz? Biz mədəniyyətdən uzaqlaşır mıyıq? Bu mesaj sizə onu verir mi, yoxsa... Bu mesaj mənə görməmişliyi verir. Yalnız görməmişlikdəndir. Ona görə mən çalışıram mesajlarımda bir də onu aşılayım ki, Azərbaycanlarda bir çaşqınlıq var. Ki biz balacayıq. Biz dünyanın kenarında. Kompleks. Kompleks. Kompleksler. Hə. O kompleks dəhşətli bir şeydi. O eybəcər bir şeydi. Molla Nəsrəddin bunlardan ağıllı olubdu. Hətta Molla Nəsrəddinin eşşəyi belə bunlardan ağıllı olubdu, üzr istəyirəm. Deyim də o məşhur şey, Molla Nəsrəddindən soruşurlar ki, dünyanın mərkəzi haradır? Deyir, bax, mənim eşşəyimin quyruğu haranı göstərirsə, ora. Cəmaat gülüb, deyir, inanmırsız, ölçün, baxın. Başa düşürsünüz, həqiqətən də Azərbaycandan hara ölçsən, hər yerə sonsuzluqdur. Biz, dünya elə yaranıb, onun şar şəklində olmasının da hikməti odur ki, insan harda yaşayırsa özünü dünyanın mərkəzində hiss eləsin. Deyirlər bir dəfə Heraklitin yanına uzaqdan qonaqlar gəlir, Yunan filosofunun yanına. Və görürlər ki, bağçanın bir küncündə ocaq qalıyıbdı. Əllərini oda tutub, qızınır və nəsə düşünür. Qonaqlar gəlirlər, biraz söhbət edirlər, sonra deyirlər ki, bəlkə keçək içəriyə. O da deyir, niyə? Tanrı, burada da tanrılar var. İndi onlar tanrılar deyirlər, ruhlar var bilmem ne. Yani Heraklit hardadısa oranı öz dünyanın merkezi sayırdı. Size hatta bir şey diyeyim. Özünü hemşe dünyanın merkezinde sayan adam Allah'a en yakın adamdı. O esil şükran adamdı. Harda yaşayırsa dünyanı oranı dünyanın merkezi saymak. Başkalarına tekebbürle bakmadan. Qətiyyən. Bu ən sağlam psixologiyanın ifadəsidir. Amma insanları həmişə xəstələndirirlər. Bunu imperialistlər qəsdən eləyirlər. Sizi aşılayırlar ki, siz periferiyasız, siz geridə qalmışsınız. Aa, bax, Finlandiya, Finlandiya. Ah, orada təhsil, orada təhsil. Mən auditoriyaya girəndə həmişə bunu aşılayıram ki, Oxfordu unudun, Finlandiyanı unudun. Bu auditoriyadan daha yaxşı yer yoxdur bu dəqiqə sizin üçün. Gözünüzü ayırın telefonlardan, qulaq asın. Özüm də o düşüncədə oluram həmişə ki, dünyanın ən yaxşı yerində yaşayırıq biz.
ən imkanlı yerində yaşayırıq. Ne istəsəz, hansı səviyyədə müəllim istəsəz bu ölkədə tapmaq mümkündür. Yetər ki, şagird yetişmiş olsun. Məndə qətiyyən o hiss olmadı indi ətrafda deyənlərdir ki, ay biz belə uğursuz bir yerdə yaşayırıq, ay geridə qalmış, siz nə danışırsınız? Mən öz uşaqlığıma geri dönəndə görürəm, mən ən yaxşı kitabları oxumuşam, ən yaxşı filmlərə baxmışam, ən yaxşı məktəblərdə oxumuşam, musiqi təhsili almışam. Da Allah mənim üçün nə lazım idisə hamısını veribdi. Mən necə şikayətçi ola bilərdim ki? Və indi niyə şikayət? Mənim evladlarım üçün necə şikayətçi olsunlar ki? Ən yaxşı ölkədə, ən yaxşı təhsil alıblar. Heç məndə elə bir kompleks falan yoxdur, qətiyyən. Məndə belə bir kompleks olmayanda mən xatırlayıram, mən sizdən təzə-təzə, mən onda özəl bir məktəbdə işləyirdim Azərbaycanda. Mənim üçün Azərbaycan üçün çox darıxırdım. Ondan öncə xaricdə yaşamışdım və qayıtdığım üçün çox xoşbəxt idim. Yadımda da bir gün sizdən görüşəndə siz dediniz ki, sənin Azərbaycanda balaca bir adam var. Sən heç Azərbaycanı görmürsən də, oturmuşsan orada və Azərbaycana o adadan baxırsan da, elə bilirsən ki, o Evet. Azərbaycan o adadır. Ne bilmirəm ondandır, bilmirəm nədəndir, amma həqiqətən də mən düşünürəm ki, deyim ki, xarici görməmişəm, amma Azərbaycanda otursaydım deyərdilər ki, cahildir. Yəni, heç görmüyor. Cahil dediğim görmək mənasında cahil. Tabii ki, elimden söylüyorum. Deyərdilər ki, əslində cahil bir görmüyor. Buna görə Azərbaycanı bu qədər şeydir. Ama yok, mən gəzdim. Məndən çox gəzən mi var? Gəzirsən, yaşayırsan, bir də gəzmək vacib deyil, yaşamaq da önəmlidir. Bütün. İçdən görəndən sonra mən həqiqətən düşünürəm ki, insanın başqadır, yəni kodun başqadır, ora bağlılıq əladır. Bu başqa məsələ. Şübhə, sizə bir şey də deyəcəm. Bizim millətdə bunun mövzunu niyə qabardıram? Soruşacaqsınız ki, nə Aha. əlaqədə, Aha. niyə qabardırsan? Deyəcəksiniz ki, niyə qabardırsan? Deməli, qabartmamın səbəbi budur. Baxın, müşriqəm. Tutalım ki, biz bu çıxanları nəzərdə tuturam da, Azərbaycan mühitindən özünü yarıb çıxmaq üçün məsələn, 500 manat maaş alır, 500 manat maaş alır. Yeni ticarət mərkəzində bir brend açılır. Bugün səhər olub bu hadisə. Mənə deyirlər ki, orada məsələn bu brendin mağazası var. Deyirəm ki, mağazası da var, outleti də var. Hətta ondan düşəndən sonra başqa yerlərə də ümumi outlet mağazalarına da gəlir. Deyirlər, qiyməti neçədir? Deyirsən ki, bir kofta məsələn 9 dollardır. Və mən əminəm ki, onun tikiliş mahiyyəti 2 dollar da deyil. Prosto brendə görə gəlir o qiymətə çıxır. Deyir ki, sən xəbərin var, mənim bir qızım dünənlərim 500 dollar maaş, 500 manat maaş alır. Onun 400 neçə manatını bir kofta bir dənə krasovka alıb özünə. Ya mən baxıram bugünkü Gəncə. Facə deyil miymiş? Mən baxıram Gəncə. Bizim Azərbaycan ortamında cool görsənməsi üçün. Və mənim dərdim budur. Mən deyim, istəsən açıl, istəyirsən bağlan. It's your business də. Mənim nəyimə lazımdır? Kimin qızı açılır, kimin də. Adama deyərlər ki, özün nəsən ki, kimə də nə əxlaqdan dərs keçirsən də. Amma mənim dərdim bilirsiniz nədir? Mənim gəncim, gələcəkdə qaydanda orada təhsil verəcəyim gənc bakalenyam, bilirsiniz nəyin arzusundadır? 500 manat maaş alır, 470 manat, 480 manatını bir krasofla, bir koftaya verir və şəhərə çıxanda özünü xoşbəxt hesab edir. Bunun etməz səbəbi bu cool olmaqdır. Cool olmaq nə deməkdir? Azərbaycan klişesindən çıxmaq. O gün mən uşaqlara sual verdim. Siz coolsuz. Çox qəşəng də cavab aldım. Ondan sonra vermədim. Deyirlər, biz cool olmaq istəmirik. Amerika'da oxuyor. Artıq 3 ildir buradadır. Təzən burada universitet qazanıb Bakıya gedib. Mən fikirləşirəm ki, bu düşünür ki, mən Bakıda kulam da. Yəni biri var Bakı, Amerikadan paltar gəlir, biri var Amerikada oxuyub gəlir. Ki, mən kul olmaq istəmirəm. Yəni bir müzakirə edək, səncə kulluq nədir? Mən sizdən də soruşmaq istəyirəm. Məncə kul olmaq nə deməkdir? Azərbaycan ortamında. Mən Amerika ortamında kul olmağı görürəm burada. Nedir ki orada? Məsələn, siz akademik ortamdasınızsa, çox yaxşı standa gəlmişsinizsə siz cool sayılırsınız. Məsələn, gənc vaxtı professor səviyyəsinə gəlmək və qeyri-adi yerdə publish eləmək bu bir akademik səviyyədə cooldur. Siz orta məktəbdə müəllim işləyirsinizsə, tutalım. Məsələn, mən özümü
Əgər orta məktəb səviyyəsi ilə şey hesab edirəmsə, IB-ni bilir, şey bilir, British sistemi bilir, biraz da Amerikada falan ora bura, okey, cool sayılır. Ki, məsələn, mən özümü o kateqoriyaya heç bir zaman geyimə gəlincə, innovativ yerlərə getmək, yeni açılmış yerləri Instagramda paylaşmaq və nə bilim, gəzməyə gedib, o, yəni o səyahətdən ümumiyyətcə mən bilmirəm, yəni nə dərəcədə zövq alır almır, amma əsas odur ki, o üstündəki orada poz verdiyi şəkil hər hansı böyük bir brenddən olsun. Sən bu cool sayılır və mən bilirəm ki, coolun tərifi yanlışdır. Mənə gələn cool tərifi yanlışdır. Mən sizdən soruşmam, sizə görə cool olmaq nə deməkdir? Və bizim bu gənc bu cool olmaqdan ötürü niyə 500 dollarlıq bir aylıq ömründən əziyyətini o cool olmağa xərcləyir? Neynəsin? Gözəl olmağa Nədən neynəsin? Gözəl olmağa çalışır. Gözəl olmağa Okul olmak çalışır. size göre özel değil mi? Okul Gözəl olmağa. olmak özel. Ha. İnsan gözəl ve özel olmağa çalışır. Ha. Kızlar herhalde daha çok güzel olmağa çalışırlar. Oğlanlar da güzellikten keçib olan ki, onlar da özel olmağa çalışırlar. Heç olmasa ki, dikkatten kenarda kalmasınlar. Adamları burada kınamaq olmaz. Bu çox köhnə bir xəstəlikdir. Köhnə bir xəstəlikdir. Bahalı əşyalar almaq, nə bilim, yaşıl baftalar almaq, nə bilim, koftalar almaq. Bizim eski şeylərdə də var bu. Nədir adı? Bayatılarımızda da var. Şeirlərimizdə də, xalq sənəti şeirlərimizdə də var. Hiss olunur ki, o gərdanlıqlar, zatlar... Keçmişdə qızlar bu şeyləri əldə etməyə gümüşdən, qızıldan çox çalışardılar. İndi də heç bir şey dəyişməyibdi. İndi də məsəl üçün bahalı telefonlar, iPhone, nə bilim nə, bunlar bir qulluq göstəricisidir. İnsanlar əzab çəkirlər. Gənclər xüsusilə o kompleksin içində, qızlar istəyir ki, o bahalı telefonunda olsun, ki o baxımlı görünsün, o dəyərli görünsün. Şəxsiyyət bunları arzuluyor. Və əslində şəxsiyyət davam eləyir bu şeyləri arzuluyor. Məsələn, təhsilə keçir. Təhsil, diplomlar, bütün bunlar da hamısı onun əlamətidir. Ki insanlar ödüllər almaq istəyirlər, sertifikat alır hansısa bir təlimdən çıxır, birisi hu üfürübdü möhürü basıb ora sevinə-sevinə paylaşırlar. Nə bilim, o birisi hansısa bir YouTube şeyindən, seminarından çıxıbdı, Oxford'un və yaxud da ki, nə bilim, hansısa bir Amerika universitetinin. Onlar da bilirlər ki, insanlar belə şeyə düşkündürlər. Başlayırlar bu şeyləri, bu platformaları yaymağa ki, insanlar alsınlar bu sertifikatları. O sertifikatları alıb bir-birinə göstərirlər. Bax, məndə bu var, bax, məndə bu var. Mən kulam. Son nəticədə bütün ödüllər, Oscar'a qədər, Nobel'e qədər, hamısı o kulluq göstəricisidir. Hamısı özünə inamsızlıq, özünü sübut etməyin bir yollarıdır. Ən aşağı deyirəm bu, kursun verdiyi sertifikatdan tutmuş, Nobel arasında heç bir fərq yoxdur, inarsız. Və həqiqətən də Nobel mükafatı ilə o hansısa bir kursun sertifikatı arasında heç bir fərq yoxdur. Onlar hamısı kulluq yarışlarıdır. Sadece derecesinde mi fark var diyorsun? Dərəcəsi fərqi var ya Allah, mahiyyətində heç bir fərq yoxdur. Ya mahiyetinde düzdür. Ha, Hansı neyse başlığında bir. mahiyyətində ki Ama derecesinde fark yok. Məni başqaları təsdiq eləsin. Məni başqaları saysın. Məni qəbul eləsinlər. Bundan ötürü özümüzü öldürürük. Bunu inkarlamaq olmaz. Bu məndə də olubdu, bu şeylər, arzular, hə, bu yəni hər bir insan bundan keçir. Amma ən önəmlisi odur ki, bir yerdə bunu kəsmək lazımdır. Bir yerdə ağıllanıb bunu kəsmək lazımdır. Neynəmək lazımdır Ha, məsələn? dərk eləmək lazımdır ki, bu üzr istəyirəm, düşüklükdür də bu. Bu sambalsızlıqdır da. Ha. Və əsl qulluq ondan sonra gəlir. Əsl qulluq ondan sonra gəlir ki, sən artıq
başqalarının qiymətindən asılı olmursan. Bunu bütün müdriklər dəfələrlə deyib. Mənim ustadım Asifata da deyirdi. Daima təkrarlayırdı. Bütün dünya çıxıb desə ki, sən busan, tüküm də tərpənməz. Alqışlasalar da, lənətləsələr də. Əsil qulluq səviyyəsi budur. Öz məqamında, özünlüyündə, məsələn, ən kul varlıq uşaqlardır. Ona görə hədsiz dərəcədə xarizmatikdirlər uşaqlar. Hədsiz dərəcədə gözəldirlər. Eybəcər ola bilərlər, balaca ola bilərlər, böyük ola bilərlər, gözəl ola bilərlər, rəngləri fərqli ola bilər, dərilərinin rəngi, burunları, heç bir önəmi yoxdur uşaqlar üçün. Uşaqlar həmişə gözəldirlər, çünki xarizmatikdirlər, kuldular. Hətta it balaları belə gözəldir. Meymun balaları belə gözəldir. Balacalar həmişə gözəldirlər. Çünki onlar heç vaxt özlərini kimlənsə müqayisə eləmirlər. O, uşaqlıq o məqamdadır da. Hələ ağıl yaranmayıbdır. Çaşqınlıq yoxdur. Ona görə insan özündən ayrılmır. Və əsil kul məqamıdır. Bir də insan o kulluğa müdriklikdə gəlir çatır. Ki, sən özünsən. Və səndə qətiyyən ikinci sort duyğusu olmur. Sən özü dünyanın mərkəzində sayırsan. Sən özü öz yerində sayırsan. Öz məqamında, öz nöqtəndən, bundan da çox məmnunsan. Həqiqi kulluq deyilən bir şey mənə görə budur. Həmiş Həqiqi mən var bu xarizm. tarafınızda elə kullar. O qədər. Bayaq Yaxşı. məsələn sizdən əvvəl videoya baxırdım. Rəhman Bədəlovu aparıb şəhərdə gəzdiriblər bizim professoru. Yaşlı bir filosof professorumuz var. Və o danışır öz xatirələrindən rusca. Çox hörmətim var o Rəhman Bədəlova. Fəlsəfəmiz tamamilə fərqlidir. Fəlsəfə yapmaq üsullarımız da fərqlidir. Yollarımız da fərqlidir. Amma bu ilə bərabər adam öz yolunu qəşəng gedib, qəşəng dərinləşdirib, özünə məxsusdur. Başına qoyub balaca bir kepka, şəhəri gəzir, danışır. Mənə görə ən kul varlıq odur. Helə adamlardır. Hə. Bir də deyin adını, yaxşı eşidə bilmədim Rəhman ki. Bədəlov. Ha, okay. Rəhman Bədəlov. Heyf ki, sırf rus dillidir. Azərbaycanca çox az danışır, rahat ifadə eləmir özünü. Amma bu ölkə üçün yaxşı işlər görüb, yaxşı kitablar yazıbdır. Ümid eləyirəm, nə zamansa tərcümə eləyərlər onun əsərlərini. Hə, kulluq odur, özünə gəlib çatmaq. Özünə gəlib. Buna gəlib çata bilməyənlər təbii ki, bunu nə ilə səhvəz eləmədilər. Qarğa kimi orada burada parıldayan nəsə varsa yığıb gətirəcəklər yuvalarına. Düymə olsun, nə bilim, qızıl əşya olsun. Deyirlər, qarğa yuvasında çox maraqlı əşyalar tapmaq olur. Müşməm, son bir suala keçəcəm. Amma son sualdan əvvəl bir şey də demək istəyirəm. Bu, deyirsiniz ya ki, onu o özünü dərk etmək, bunların hamısından danmaq falan falan. Bəzən onun süniliyini də görürəm ha. Qızlar var ki, çox məsələn, pul görsənmək üçün, mən sertifikat nəzərdə tutmuram da, pul görsənmək üçün, məsələn, 500 manat son maaşını verir, brend alır yeni. Bəzi qızlar konkret heç bir şey, sadəcə bir t-shirt və şalvarda gəlir də və bunu təqzib edir və mən orada qarışıqlıqda qalıram ki, bu nə dərəcədə dərk edərək təqzib edir, yoxsa bu da bir başqa kul görsənməkdir. Çünki danarkən də, yəni mən əminəm ki, siz məni anladınız, amma Anladım, anladım. O da tam onun o biri qütbüdür. o da o Tam da biridir. onun Yəni mənim qütbüdür. üçün çox Hə. da bir şey. Bu məsələlərdə orta yol tutmaq ən yaxşısıdır. Özünü dərk eləyənə qədər orta bir taktika ilə, orta bir yolla ilərləmək ən yaxşısı odur. Ondan sonra bu şey gəlib özündə formalaşdıracaq. Mədəniyyətin gücü, bir ölkənin mədəniyyətinin gücünü həmişə o özgün insanlar, o özünə məxsus insanlar, özünü dərk eləmiş, özünü tapmış insanlar yaradır. O hər hansı bir millətin ən böyük xəzinəsidir. Özlərini müqayisə eləməyənlər. Hə.
ki, amma belə yayılır, "A, biz öyrənməliyik, biz dünyadan öyrənməliyik." Bayaq adını çəkdiyim Rəhman Bədəlovda da hərdən bu fikirlərə rast gəlirəm. Qəbul də eləmirəm. Dünya belə bir haralarasa gəlib çatıb, biz də onlardan gedib öyrənməliyik. Belə bir şey yoxdur. Biz özümüzə çatmalıyıq. Biz özümləşməliyik. İnsanın həqiqi inkişafı özümləşmə istiqamətində olur. Ha, bilirsiniz, son sualım deməzdim, sadəcə bir fikir bildirim və bir baxın görün nə qədər dərəcədə yönləndirə bilirsiniz. Bu ki, hani biz bu feminizmdən daha çox danışırdıq, mən danışmıram ümumiyyətlə, hal-hazırda qadın ağıllıdır, kişi ağıllıdır, qadın intellekti, kişi intellekti, keçən dəfə gördüm, verilişdə də bunu müzakirə edildi, sabah saxlamayaq da. Bilirsiniz nə demək istəyirəm? Mən sadəcə bir feminist qadın olaraq feministlər də anlamıram və onun əksini də anlamıram. Niyə anlamıram? Deyim sizə. Qadın deyir ki, qadın deyir ki, mən seks obyekti deyiləm. Mənə belə baxma. Amma geyim tərzində Seks indiki obyektif mi sergiliyor özünü? bəli. Bu zaman neden mən biz deyə bilmərik ya bütün feministlər belə Ya. edir, yəni feminist baxışlılar belə edir, amma ümumiyyətcə nə baş verirdi? Yəni feminist şüarlarında mən hal-hazırda feminizmi dəstəkləyən hər hansı bir qadını demirəm. Gəlin o şüarlarda göstərdim ki, mənim bədənim, mənim seçimim, nə istəyirəm onu da eləyirəm. Sanki mənə elə gəlir ki, və mən səhər bir xeylə baxdım bu feminist şüarlarına, istər Ukraynada baş verən, istər İngiltərədə, sonra son Azərbaycanda olan yadınızdadır da o yəni yazılan şüarları. Mənə elə gəlir ki, sanki feminizm tam tərsinə onu daha çox sərgiləyir. Mənə sanki bir balaca elə gəlir. Məndə yanlışlıq varmı yoxsa nə Yox, istəmək? öyle mənə de elə gəlir ki. Cinselliyi həqiqətən də qabardılar və hətta daha yuxarı son illərdə onlar LGBT hərəkatı ilə da özlərini birləşdiriblər. Bir şeyə giriblər. Yəni harda feminizm görürsüzsə, orada mütləq LGBT haqlarının qorunması da var. Yəni bir yerdə çıxış eləyirlər. Daha güclü olacaq Ha. anlamında. Fəlsəfi olaraq indiki zamanda bu hərəkatın şeyi nədir, nədir, mahiyyəti yalnız naşükürlük və şükransızlıq aşılamaqdır. Allaha asilikdir, qadın aqibətinə etirazdır. Və artıq o nöqtəyə də gəlib çıxıblar ki, qadın doğulmaq dezavantajdır. Ha. Qadın doğulmağın dezavantaj olduğunu kultivasiya edirlər, qadınları mutsuz edirlər. Bunlara uyan qadınlar da, qızlar da onların təfəkkürü elə bir yönə gedir ki, onlar başlayırlar hər yerdə yara axtarmağa, hər yerdə diskriminasiya axtarmağa, hətta o yerdəki o yox olmayan yerdə belə. Ha, problem budur. Halbuki feministlər yaxşı feminist olardılar ki, qadına aşılayaydılar ki, həqiqi feminizm o olardı ki, qadın olmaq yüksəklikdir. Qadın olmaq özəllikdir. Bu ikinci sort bir şey deyil. Biz heç kimlə özümüzü müqayisə belə eləməməliyik. Biz yarışmamalıyıq. Bizim özəl varlıq üsulumuz var. Biz tamamen müqayisələrin fövqündəyik. Onlar sözlərini erkəklərlə müqayisə edib alçaltmaqla məşğuldurlar. Və feminizm bütün hallarında mütləq bir kompleksə soxur qızları da. Anlamsız bir yarışa soxur. Mən o verilişdə də ona görə şey açıq söylədim. Bəziləri bundan da incidi ki, bura girməyin. Siz kişilərlə yarışa bilməzsiniz. Kişilər sizdən güclüdülər. Lazım deyil özünüzü bu yolda incidəsiniz. Bilirsiniz, gərək deyil. Ağlın təbiəti birdir. Tamamən doğrudur. Əks təqdirdə biz qadınlarla heç söhbət eləyə bilməzdik. Və kişi rejissorların çəkdiyi filmlərə, kişi yazarların yazdığı romanları qadınlar oxumazdılar. Gəlmiş. Ağlın təbiəti birdir. Biz hamımız eyni produksiyanı mənimsəyirik, həzm edirik. Amma
kişilərlə bu sahədə yarışa soxmaq, fikirləşmək ki, a, biz də orada bərabər. Yox, siz bərabər deyilsiniz kişilərlə. Bu aydın məsələdir. Yəni bu sahələrdə bərabərlik yoxdur. Bir faiz, Üstündür. iki faiz. Ha, kişilər bir mənalı olaraq üstündür. Yəni siz qadının müdrükliyini göstərmirsiniz axı ki. Bir mən düşünmürəm ki, siz elə baxırsınız məsələn. Siz deyirsiniz ki, qadınlar Ha. özünüzü müqayisə eləməyin, müdrik olun. Çünki biz sizdən üstünüz, bunu qəbul eləyin. Əlbəttə ki. Elə Ha, mən deyirsiniz. elə deyirəm ki, Mən qadınlar kişilərdən deyirəm ki, gözəldilər. amma. Qadınlar kişilərdən gözəldilər və çox güclü bir cazibə şeydilər. Mən o uşaq bağçasında belə ilk qıza vurulmuşdum. Bax belə sehirlənmiş kimi onun arxasınca gəzirdim. Anam danışırdı. Sehirlənmiş kimi. Sonra birinci sinifə getdim, orada da bir qıza aşıq oldum. Dördüncü sinifdə də bir qıza aşıq olmuşdum. Sonra da həmişə də mən aşıq olmuşam qızlara. Çünki onlar qeyri-adi olublar. İndi təsəvvür edin ki, qızlar gözəl olduqları üçün qeyri-adidirlər. Bayaq Rəhman Bədəlov haqqında danışdım. Çox dərin bir filosofdur. Önəmli bir detal dedi. Dedi, mənim yadıma gəlir mən gənc olanda ilk dəfə qızla rəqs eləyəndə. Elə bir həyəcan keçirirdim ki, hələ dəqiq heç nə yox idi, amma o həyəcan o qədər önəmli idi ki. Bilirsiniz, yaşlı bir professorun, yaşlı bir filosofun bu nöqtəyə diqqət ayırması o qədər mənə anlamlı gəlir. O qədər cəsarətli olasan ki, gərək bunu danışasan kameraya. Niyə? Kişi üçün nə var ki? Fiziksel şey Yo. var. Bir akademik background'u olan bir adam, bir professordan beklentiler başka bir şeydi. Sen bu dəqiqə atomu parçalamalısan ekranın karşısında. O ise daha derin atomu parçaladı aslında mənə göre. Fərqimiz də budur. Bizim baxışımız da budur. Qadın mətbəxdəykən də o sözü danışamır. Amma kişi akademiyada belə danışa bilir. Ha, Sizə indi icazə var. ya İcazə olsun. icazəlik deyil. Ha Cazəlik deyil, o onun təmas elədiyi nöqtəyə gərək insanın əli girsin ki, ora təmas eləsin. O dərinliyə gərək gedə biləsən ki sən. O Rəhman Bədəli o dərinliklərə gedə bilib. Elə mətləblər var ki, ora naşı şəkildə toxunmaq mümkündür. Amma usta şəkildə toxunuş başqa bir şeydir, o mədəniyyət yaradır. Qadınlar Qızlar hədsiz dərəcədə gözəldirlər, cazibə mənbəyidirlər. İndi bu bədbəxt oğlanların nəyi olmalıdır ki, qadının diqqətini cəlb eləsin? Əlbəttə üstünlüyü. Əlbəttə o fiziki olaraq, intellektual olaraq, yaradıcılıq olaraq üstün olmalıdır ki, o qadını özünə cəlb eləyə bilsin. Siz indi istəyirsiniz ki, həm gözəl olasınız, həm də bərabər olasınız. Onda o Siz neyle cəlb eləyəcəksiniz? Allah ədalətsiz deyil axı. Allah ona da instrument verib sizin diqqətinizi cəlb eləmək üçün. Güc verib ona bütün Bilmiyorum. sahələrdə. Çirkin kadın var, güzel kişi var. Öyle şey mi o? Mən size şey diyeyim. Çirkin qadın var, çok güçsüz kişiler de var. Bu ümumiyyətlə hər hansı bir türün uğursuz veya məsəl üçün Əvvəl uğursuz deyək, uğursuz şeyləri, nümayəndələri yalnız o türdəki olan neməti nişan vermək üçündür. Yoxsa insanlar elə bilər ki, bu elə olmalıdır, hər kəs üçün də mövcuddur. Gözəlliyi də qadınlar dəyərləndirmədilər. Bir çoxları gözəl deyək, bunu dəyərləndirmirlər də, yanlış yerə də istifadə edirlər. Onun bir nemət olduğunu anlamırlar. Şükran deyirlər. Ki Allah bu qədər gözəllik verib sənə, ha qızım. O qədər olur bəzən qızlar deyir. Bu qədər gözəllik verib. Niyə şükür eləmirsən? Niyə mutlu olmursan? Mutlu Allah edecek başka şeyler de verir bakın. Ama mesela mən oğlan olanda mənim yadıma gəlirdi. Mən fikirləşirdim ki, ha yaxşı ki Allah mənə biraz istedad verib də. Onu düşünürdüm ki, məsəl üçün bu istedadım vasitəsilə mən də heç olmasa qızların bir diqqətini nəyləsə cəlb eləyə bilərəm. Başa düşürsünüz, bu həyatın seksual intriqasıdır. Biz sizinlə bir dəfə danışmışıq bu barədə. Qadınla kişi münasibətinin, seksual anlamda münasibətinin dinamikası bunu tələb edir ki, kişi üstün olsun, boyda da üstün olsun, gücdə də üstün olsun, istedadda da, intellektdə də.
Siz təsəvvür edin ki, qadın intellektdə ondan aşağı olan kişi ona hörmət eləməz, onu sevməz, ona təslim olmaz. Təslim olmaz. Qadın-kişi münasibətlərinin gözəlliyi qadının kişiyə təslim olmasındadır. Ya da təslim olmamasıdır. Ya, o ayrı bir işin içinde böyle bir dinamika da var. Mütləq teslimiyet hem de teslim olmamak da demektir. Ama zahiri yakınlaşmada bu münasibetin şeyi budur. Oğlan nail olmaya çalışır. Rusça dobivayetsa. O ise ona teslim olur sonunda. Hoşbaxt sonluq bu demektir. Hoş Ha. bakalım. O ona teslim olur. Ve indi təsəvvür edin ki bunun təbiətini yaralayacaq hər hansı bir şey səhvdir, kökündən səhvdir. Mən bunu deyirəm. Bunun təbiətini yaralamayın bu münasibətlərin. Sonra qadın kişiyə lazım olmayacaq. Başa düşürsünüz? Siz əslində müşkümə gətirdiniz ilkə, yəni zövqə də icaladır. Bayaq mən maraqlı idi ki, siz deyirdiniz ki, onun kodu odur, bunun kodu budur. Biz də dedik ki, biz müqayisə eləmirik. Biz deyirik ki, səhvsə kökündən səhvdir. Ha. Yəni bu münasibətdə də belə düşünürsünüz. Səhvsə kökündən səhvdir. Ha. Bu tamamen səhv bir nöqtədir. Qadınla kişini yarışdırmaq, onu müqayisə etmək, qadınla kişini bərabər saymaq. Yox, qadınla kişi bərabər deyil. Qadın çox gözəldir. Kişi çirkin. Deyirsiniz, kişi de Ha. intelektlidir. Kişi de məcburdur ya fiziki ya intellekt gücü ilə qadını cəlb eləsin. Bu ədalətlidir. O mövzuda biraz farklı, ama ben yine deyirəm, ben bunu zövq meselesine getirip tezden dediklerinizi calasam, Siz ben təsəvvür edin bu... ki, mən bunu bir dəfə demişdim sizə. Uşaq vaxtı Hüseyin Cavidin bir sözünü bizə ədəbiyyat müəllimi danışmışdı. Dedi ki, Hüseyin Cavid bir dəfə müəllim işləyirdi və bir çox gözəl bir şagird qız gəlir onun qabağına və imtahanda nəsə yaxşı cavab verə bilmir, ağlayır. Cavid Əfəndi də soruşur ki, qızım, sən niyə ağlayırsan? Deyir ki, bilmirəm də, deyir, mənə iki yazacaqsız. Deyir ki, Rəbbim sənə elə bir gözəllik verib ki, mən deyir onun qiymətini dəyişdirmərəm. Mən bu şeyi eşidəndə 10-11 yaşım vardı, yoxsa 12 yaşım vardı bilmirəm. Mən uşaq içən içimə saldım və düşündüm, bu nə ədalətsizlikdir. Bu Cavid Əfəndini də dahi sayırlar hələ üstəlik. Bu nə ədalət? Mən ədalətsizlik olaraq görmürsüz də. İndi ədalətsizlik olaraq görmürəm, təfəkkür demişim. Uşaq ikən mən bu dilemmanı çözə bilmirdim ki, bu nə olan şeydi ki, demək ki, oğlan uşağı gözəl deyil deyə bu 10 dəfə artıq oxumalıdır ki, Cavid Əfəndidən qiymət alsın və Cavid Əfəndi də doğru eləyərdi. 2 dəfə çox oxusun oğlan, oğlan çok güçlü olmalıdır. Bəs yaxşı Müşfiq, oğlanla müqayisə eləməsəz, iki imtahana gələn biri çirkin, biri gözəl qızı yazsız. Mən o hikayəni biraz farklı bilirəm. Uşaqlar Versiyasını. danışırdılar ki, Aha. şey gəlib imtahanda qarşısında oturub, deyib ki, indi nə qədər sual verib cavab verəm də, elə bu da sual verilmiş ki, görüm nətər bundan sual ala bilirəm. Görüb yox, bundan çıxası bir şey yoxdur. Deyib müəllim, baxıb aşağı yuxarı, deyib mən mənə nə yazacaqsınız? Deyib ki, sənin qiymətini yuxarıdan veriblər. Sizin keçirən qiymətini. İndi onda belə çırpmış bir fəhm. Çirkin qız oturanda yer boxmalıdır. Ha. Gözəl qız. Mən də ona Bəli, çırpmış çok bir güzel. Bu yakınlarda kim demişti bunu? Deyəsən Niyazi Mehdi demişti. Yadınıza gəlir? demişdi və biz bunu Ha. pis mənada müzakirə etmişdik. Ha, Mən bu müzakirə de Niyazi eləmiş. müəllimi Ha. çox kritizayz eləmişdim ki, Yo. sənin dediklərinizə görə insanlar gibi estetik əməliyyatlar. Mən Ni kompleksə girdim, onu yazsın, Yo, onu sil. Niyazi müəllim de bu ölkənin yarattığı değerlerden birisidir. Çok Bilirəm, ama o önemli fikir. bir düşünce adamıdır ve yine deyirəm bəzən həqiqət heç insanların nəfsinə xoş gəlmir və filosof o xoşa gəlməz həqiqəti də səsləndirməli olur. Məsələ burasındadır ki, gözəl olmayan bir qız güzgüyə baxıb öz şanslarını mütləq doğru düzgün dəyərləndirməlidir. Nə isə ekstra bir şeylər eləməlidir ki, o da artıq müəyyən mənada oğlanın moduna girmiş olur. Ekstra bir şeylər eləməlidir ki, batıp kalmasın. Mütləq. Neyse başlayalım. Bilmirəm. Hə, bir məsələn gözəl aşpazlıq mı öyrənməlidir? Bəlkə o gözəl qızın o qədər də yemək pişirmək motivasyonu olmaz. Amma bu gözəl olmayan, özünün çatışmayan tərəflərini qadın olaraq kompensasiya eləmək üçün çox gözəl şeylər öyrənməlidir. Hə,
Ama size bir şey söyleyeyim. Birinin bir yerde eksikliği olursa başka yerde inşafı için motivasyon yaratır. Siz bilirsiniz mi dünyanın en güçlü kişileri boyda en balaca kişiler olup. Napolyon da boyda çok balaç oldu. Ha, karakter olarak güçlü mü? Öyle bir de fiziki Ha, olarak güçlü. karakter öyle fiziki olarak da bazen iradesi olarak da. Çünkü onlar öz şanslarını real ölçürler ki ha ben mesela çünkü şansım azdı. Demem ben ekstra bir şeylerle meliyim. Bir oğlan çok güzel olarsa olur erden ile birisi. Çok yaraşıklı olursa, boylu buxunlu olursa onun inkişafına hiçbir stimul vermir. O adam maraqsız bir oğlan olabilir. Çox vaxt elə olur. Toz quşu kimi. Ona görə gözəl olmamağın özündə də bir ruh üçün avantajlar vardır. O adamı çalışdırır, bir şeyler edir. Belə, yəni hər kəs onsuz da qadınlar yetərli qədər ağıllıdırlar. Bunu çox gözəl ölçürlər. Öz fiquralarını çox gözəl dəyərləndirməyi bacarırlar. Bilirlər ki, hansı tərəfləri əksikdir, oranı necə gizlətmək lazımdır, hansı tərəfləri üstündür, oranı necə qabartmaq lazımdır. Bunu qadınların gözəlliklə bağlı uzmanlığı çox yüksəkdir. Onu belə Tolstoy da yazırdı ki, tələyə salmağı kişinin kavrayışını çox gözəl bilirlər və özlərini də yaxşı dəyərləndirirlər. Gözəl olmayanlar da bu istiqamətdə çalışacaqlar. Niyazi Mehdi demişkən ekstra bir şey eləyəcəklər. İstəyir gözəl, istəyir qeyri gözəl. Mənim fikrim, bunu illərcə də təsdiqlə gedirəm ki, sizin o bir funksional, bir yönümlü düşünən erkək beyniyle femin şey male beyni deyim de şey demeyeyim Ha, yani erkek olsun. beyniyle kişiden söhbət etmir, erkek beyniden söhbət edir. Erkek beyninin aldığı nəticə göz qabağında olduğu için hem müqayisədə onlar bizden daha intelektli, en azından sizin sübutlara göre de daha intelektli görsünə bilirlər, amma mən düşünürəm ki, o qadın o intelektli idarə etdiyi üçün qadının intelekti çox funksionaldır. Çünki o da onu idarə edir də. Yəni onu Əlbəttə ki. gəlir, əldə eləyir. Yəni mən düşünmürəm ki, heç də aşağı, necə mən Nəsə ki. müqayisənin Ki, kişi tərəfdarı ilə deyiləm. qadın, yox, hə, kişi ilə qadının təbiətində Çox maraqlı boşluqlar var. Çox maraqlı boşluqlar var. Məsələn, kişinin ən böyük boşluğu seksual istiqamətdir. Kişi seksdə başını itirə bilir. O qədər istedadlı, qabiliyyətli kişilər olub ki, məhv eləyiblər özlərini. O qadın sənin, bu qadın mənim, bütün həyatları beləcə keçib qadınlara peşindən düşməklə məhv eləyiblər özlərini. Geçen sefer müşürken bir tane dokumental veriliş gelirdi. Vəsfədə olan nə qədər insanın, yəni indiyə nə qədər siyasi arenada olan nə qədər adamın cinsel şeyinə görə kariyerasının pozulması haqqında. Tabii bir siz de keçmiş Amerika Ha. prezidenti de bunun siyasındadır. Deniz Keçmiş. Baykal var idi. Bütün kariyerası məhv oldu. Yani Türkiye'de. keçmiş Buradan Amerika bırakıyorum. prezidenti de onun içerisindeydi. Şeydi, kraliyet ailesinin nümayəndəsi de onun içindeydi. Mən ad çəkmək istemem ama yani dedim insan bu seviyeye gelip bu səhv edə bilər mi edər? Eder. Kendine ben, bir dənə səbəbi sadece O cinsel zayıflık. mifologiyada Ahillesin dabanı deyilen bir şey ki var ha. Yani her bir insanın bir Anası oradan çıktı. zayıf yeri var da haysu. Kişinin de zayıf yeri onun seksual hayatıdır. Oradan düşür şeye. Kadın da öz zayıf yerler var. Tamah mesela kadınlar çok bedbaht değiller. Tamah dehşet. Kişi de tamahkarlama kadına çatmaz tamah meselesinde. Bəli, Yani çünkü individual bir her təbii bu ama genel genel anlamda da olur. olan gelen anlamda ona göre de mesela kadını tilova almak için kişiler bir sizinle hediye alırlar. Çok sade bir taktikat. Çok sade. Hediyeler alırlar ve ne kadar basit olsa da mutlak ekser kadınlarla bu işliyor. Bu hediye prensibi ekseriyetle hamının Ağıllı işlemiyor. kişilerde bunu anlıyorlar. Ha ki instinktif olarak onlar bilirler ki ne için bunu eləyirlər. Restorana aparacak, hediye alacak, niye hamısı məqsədi bir. İyi. Valla ben itiraz etmiyorum. Alınsın, hediye de alınsın, restoranda aparsın. Tabii genel Feminist anlamda değilim. kişinin Ellerle bunu vermek davranışı ha. Kişinin davranışıyla kadının davranışının bir diyalektikası budur. Ama kişinin de öz ahilles tabanı var, kadının da öz ahilles tabanı var. Ona göre birbirlerini idare edirlər. Birbirini karmağa geçirmek bu ağıl əlamətidir. bence de. Bence de. Ha, bu ağıldan haber verir. Başka bir şey.
Qarşılıqlar. Müslüm, məndən bu qədər. Sizin düzdür, biz əslində mövzunu geyimdən və sonra da Azərbaycan ortamındakı cool görsənməyin gətirə biləcəyi faciədən bir insan ömrü üçün. Bir brand koftaya xərcləyəcək bütün aylık maaşını və demək olar ki ömrünü də xərcləyən bir qızın və yaxud da oğlan faciəsini soruşmaq istəyirdim. Eyni zamanda da mənim üçün vacib maraqlı sual oldu ki, mən Amerikadayım, burada multicultural vəziyyətdir də, yəni çox mədəniyyətlər var və nəsər olur, onda belə olur, bunda belə olur. Onun cavabını almaq istəyirdim. Təşəkkür edirəm sizə. Söhbətə axırda qadın kişi ya da Evet. bağladıq, çünkü məcbur sual verəndə ki, feminizm eyni zamanda əslində feminizm qadını qorumaqdırsa, niyə qadın cinsəl orqanlarını və yaxud da ki, cinsəlliyini önə gətirərək bunun tələbini edir? Mən bunun feminizmdə anlamadığım tərəflərdən biri idi. Və feminizm fəlsəfəsindən söhbət getmir. Sırf o şüarlardan söhbət gedir. Hansı ki, bu dəqiqə protesto şüarları ki, Lale var Hanım, dünyada. bir şey Bəli. de əlavə edeyim. Deyin. Burada önemli olan nədir? Cəmiyyətdə aşağı səviyyədə olan insanların olması normaldır. Zövqünün aşağı olması da normaldır. Seksual tərcihləri olsun, dünyaya baxışı olsun, geyimə baxışı olsun, ən fərqli səviyyədə insanlar var cəmiyyətdə. Və aşağı səviyyədə olan insanlar daha çoxdular. Amma cəmiyyət o zaman sağlam olur ki, cəmiyyət yüksək zövqlü insanların zövqləri ilə nizamlanır. Aşağını yuxarıya tabe eləyirlər. Aşağını elitaya tabe eləyirlər. Ona görə fəlsəfə tarixində bütün filosoflar hamısı aristokratiya tərəfdarı olublar. Demokratiya tərəfdarı olmayıblar. Demos hətta Yunanıstanda belə qara qüvvə demək idi. Hə. Düzdür, Sokrat demokratiya tərəfdarı idi. Onu mən heç anlamadım onda. Amma məsələn onun tələbəsi Aristotel aristokratiya tərəfdarı idi. Hə. Konfutsi da aristokratiya tərəfdarı olubdu. Quran da aristokratiya tərəfdarıdır. Hə, yəni ki hər bir millətin yetişdirdiyi yüksək zövqlü, müdrik insanlar olur. Quran deyir ki, onlar dağlar kimidir. Onlar ona görə cəmiyyətdə mövcuddur ki, cəmiyyət silkələnməsin, zəlzələyə düşməsin. Onlar həll eləməlidirlər məsələləri. O cəmaət yox, vəsvəsə yayılır. Xalqın aşağı hissəsinə. Amma indiki mədəniyyət kütləvi mədəniyyət üzərinədir. Artıq çoxdandır. Xalqın aşağı səviyyəsinədir. Kassa səviyyəsinə əsaslanır. Məsələn, bu məhsula daha çox adam bilet alacaqsa, bu önə çıxır. Sizin yadınıza gəlir, məsələn, Sovet dövründə meyxananı televizora buraxmırdılar. Sovet dağılan kimi meyxananı buraxdılar televizora. Ba, çiçəklənmə mi baş verdi? Qətiyyən. Mən qulaq asa bilmirəm bu meyxanaya. Bir-birlərini təhqir eləyirlər. Alçaldırlar, aşağılayırlar bir-birini. Və insanlar, gənclər otururlar buna qulaq asırlar. Bu zövqün deqradasiyasıdır. Ona qulaq asan uşaqlar bir-birini alçaltmaq öyrənirlər. Onu təkrar istehsal etməyə çalışırlar. Başa düşürsünüz? Sonra seksual məsələlərin üzərindən tabu qalxdı. Mənim yadıma gəlir ki, ANS bir vaxtlar başladı hətta pornoqrafiya göstərməyə belə axşamlar. Başımızın itirildiyi bir zaman idi də. Fikirləşdilər ki, biz həmişə senzur altında olmuşuq, senzuranı ləğv elədilər. Senzuranı ləğv elədilər, elə bilirsiniz ki, 20-30 ildir biz mədəniyyətin çiçəklənməsi ilə üzəyik, qətiyyən. Elita başını itirdi bu 30 ildə. Və məlum oldu ki, o senzuralı Sovet mədəniyyəti qat-qat yüksək idi indiki mədəniyyətə. Mən qulaq asa bilmirəm indi bir çox mahnılara. 60-cı illərin, 70-ci illərin mahnılarına qulaq asıram. Oktay Ağayevin, Şövkət Ələkbərovanın mahnılarına qulaq asıram. Niyə? Müslüm Maqamayevin mahnılarına qulaq asıram mən. İndi də hərdən bir nəsə çıxır, amma çox hərdən bir. Çünki senzura yoxdur. Zirzibil də həmən çıxır səhnəyə. Senzuranın olması elitanın tələblərinin olması deməkdir.
Və bu hər kəsə bir əlavə stimul verirdi. Hər kəsi bir ayrı cür formalaşdırırdı. Ona görə bunu Konfutsi da deyir, bunu Quran da deyir. Bunu bütün əksər böyük filosoflar da deyiblər ki, cəmiyyətin inkişafı üçün lazımdır ki, yuxarıları aşağıların üzərinə qoyasan, aşağını yuxarının üzərinə qoymayasan. Asif atanın bir rübayisi vardı. Zəmanə nehrəsi tərs çalxalandı, palçıq ayran üzə çıxdı, deyir, yağatda qaldı. Palçıq üzə çıxdı, dağatda qaldı. Belə bir şey yarandı, təəssüf ki. Yəni, demokratiya bunu yaratdı. Ona görə də cəmiyyətin sağlam inkişaf eləməsi üçün bir elitar mədəniyyətin, aristokratik mədəniyyətin dominantlığı lazımdır cəmiyyətdə. Onlar həmişə az olurlar. Onların mesajları da hər kəsə çatmır. Hər kəs tərəfindən qəbul edilmir. Yumuşaq şəkildə, çox belə diktat olmadan sağlam mədəniyyət mütləq ali mədəniyyətin tələblərini səsləndirməlidir cəmiyyətə və cəmiyyət ona can atmalıdır. İndi isə nə yaradılar? Aşağı səviyyəni şey eləyirlər, ekranlardan, hər yerdən təbliğ eləyirlər, bunların üzərindən tabuları açırlar. Cəmiyyətin çoxusu da fikirləşir ki, bu normaldır. Tabu qırmaq normaldır. Dəyər sındırmaq normaldır. Dəyərləri qıra-qıra gedirlər, sonra baxırlar ki, aa, bir şey də alınmadı, həyatlar da məhv oldu. İndi başa düşürəm, bu qədər eksperiment aparma olmaz cəmiyyətlə. Bu işi bilənlər var. Ona görə xoşbaxt o cəmiyyət ki, o cəmiyyətdə müdriklərə qulaq asırlar. Zövqlü, həqiqi mənada yüksək zövqlü insanlara qulaq asırlar. Diktatı olmalı deyil, o yumuşaq bir güc şəklində təsir eləməlidir, yoxsa adamlar küsürlər, inciyirlər, başa düşürəm. Amma o mütləq dominant olmalıdır. Onda cəmiyyət də doğru inkişaf edəcək, yoxsa belə parçalana-parçalana gedir. Mən sizlə razıyam ki, bu dediyiniz şeydə zövqün körlanmasına gəlində hətta meyxana hissəsində bir stavka vermək istəyirdim. Musiqi mədəniyyətimizin körlanması. Biz ümumiyyətlə bugün əsasən musiqi mədəniyyətindən danışmırdıq, amma bizim mədəniyyətin bizim seçimlərimizin bizim kodlarımıza bağlı olduğundan ya da coğrafi karmamız olduğuna gətirirdik. Şöyə, biz siz nəyə demək istəyirəm? Mən orada biraz çaşbaş qalıram. Meyxana əslində mənə görə ola bilər ki, yüksək sənət deyil, aristokratik sənət deyil, amma sənətdir. Yəni, onu deməkdir bir bacar. Sənət nədir? Bir şeyi bacarmaq, düzdür. Sənət dediyimiz, yəni art sənəti nəzərdə tutmaq. Nəyəsə bacarmaq özü də bir sənət. Təbii. Ya da məsələn, kimsə bundan, məsələn, pul qazanırsa, bu da bir sənət. Yəni, mən sizə bir şey söyləyeyim. Yalan danışmaq da bir sənət. Bəli, yalan danışmaq da bir oğurluq sənət. Da bir sənət. Razıyam. Yəni, pul qazana biləcəyin hər bir şey sənətdir. Gəlin düşünək ki, bizim dediyimiz kimi də aşağı səviyyəli sənət. Amma bilirsiniz, sözü bir-birinə calamaq belə, məsələn, bu bacarıqdır da. Hə. Amma mən, məsələn, tutalım ki, meyxanada söhüş işlədilməsə, düzdür, cəmiyyətin də marağına səbəb gəlmir. Ona görə də adi meyxanaya qulaq asanda, bir neçə dəfə, məsələn, qulaq asdım olub da, indi yox, bəlkə də illər. Meyxana deyilir, orada bir dənə trik yol var, qarşısındakını təhqir elə. Belə bir siz publika o bax, bax, məsələ də ondadır da, aşağı səviyyənin instinktlərini körüklüyürlər. Yoxsa yəni, əslində meyxana da bir vaxtlar elitar sənət olubdu. Ola bilər. Sufilər yaradıb onu. Okey. O zaman belə çıxırmı ki, Müşfiq müəllim, meyxananın və yaxud da ki, musiqi olsun da, bugünkü musiqimizə baxırıq, siz deyirsiniz də, deyirsiniz ki, zibildir, mən qulaq asa bilmirəm. Elə, mən qulaq asıram Rəşid Deyilə, mən qulaq asıram 70-ci illərin musiqinə və s. O zaman mən də deyirəm ki, bugünkü musiqinin, mən çünki müğənnini dinləyirəm, müğənni deyir ki, heç kəs mənim baxıcımın nə ilə oynaya bilməz, zövqünü təhqir edə bilməz. Mənim baxıcımın zövqüsü var ona görə, mən zövqü var ona görə. Bu belə çıxır ki, günahkar kimdir? Müğənni də onu təbliğ edir, yoxsa bu zövqü nədirsə ona uyğun təbliğ edir axı. Ha, orada simbioz yaranıb da, onlar onu yaşadır, bu da bunu yaşadır. Yəni, burada yəni, belə çıxır ki, biz də bir xalq olaraq seçimləmizə, yəni təkcə o günahkar deyil də ki, biz bir cəmiyyət yaratmalıyıq, aristokratiyanı təbliğ edən, ola bilər siz dediyiniz kimi diktatur vəziyyətdə deyil, amma
aristokratiyanı təbliğ edən bir cəmiyyət, yəni cəmiyyət deyil də bir dövlət olsun, gəlin dövləti. Amma tək o günahkar deyil də, biz də Ha, günahkarıq. bir əslində biz Bilir onu. Mən müəllimə nə bəyənirəmsə onu verir də. Bazarda nə sənin daha çox başını yer. günahkarız. Biz daha çok günahkarız aslında. Yəni, onu demək Bizim istəyirəm. ziyalı dediğimiz kəsim, onlar özlərinin elita olduğunu sübut eləmədilər. Lan çoxsu diplomlu varlıqlardı, elitaya aid deyillər əslində. Amma onlara da narahat eləmək lazımdır. Aktiv yaxşılıq olmalıdır. Aktiv müdriklik olmalıdır. Onlar da bir tərpətməlidirlər özlərini. Bilirsiniz, aktivlik yoxdur. Mən məsələn bir müəllim yoldaşım var, görürəm ki, hərdən televizora da çıxır, sərt qoyur qırmızı xəttləri, adını da deyəm, Elbusal müəllim. Xoşuma gəlir. Məsələn, mənəviyyatın qırmızı xəttlərini çox sərt şəkildə vurğuluyur. Deyirəm ki, müəllim, çox doğru edirsən, ağzına sağlıq. Çünki bu tip adamlar yoxa çıxdılar. Elə Rus demişkən obvolakivo işi, nə bilim, iti ucları şey eləyən, keçən, bu kəskin suallardan qaçan, problemli suallardan qaçan, ağzı qatıq kəsməyən ziyalılarımızın çoxaldığı bir vaxtda onda aşağı səviyyəli mədəniyyət qalxır, cəmiyyətdə dominant olur. Mədəniyyət. Ha, Sizin deyəndə onların de şey günahı nəzərdə. var. Və fərqi yoxdur. Akademisyen nəzərdə tutmursunuz. Ziyalı Yox. deyəndə musiqi Ha, ziyalısı. Şey, tabii. yəni hər yerdə Elita. ziyalı. O çoban da Elə. olabilir. Mən mesela gittim Naxçıvan'da dağların başında bir arıçı, Fəttah müəllim arıçı ilə rastlaştım. Çok ziyalı bir insandı. Xalqın tarixini bilir, medeniyetini bilir. Mahnılarımızı, dastanlarımızı, tariximizi çok hörmət elədim. Bax, o əsil ziyalıdır. Mən Kırgızistan'da görmüştüm. Yanımda gel bizimle müzakirə etmiştim. Mən Kırgızistan'da dağın döşündə o çadır quran bir yaşlı ilə danışmıştım. Gəldim sizə belə şeylə danışdım. Demişim mən bir xəzinə tapmışam da. Yəni necə insan çoban və çadır quran insan ola? Yəni bu hardan alır bu elmi? Bir soruşdum sənin elmin hardan gəlir? Dedi təbiətdən. Yəni adam dağın başında Oho. təbiətdən elm mi alar? Nə tər alıb bilmirəm. Valla bilmirəm, çadır qurur. Yani Kırgızistan'da dağ çobanı çadır qururdu. Onda Ha. olan həqiqəti belki de o Ha. belə bir şey idi Halis de. insanlar, halis insanlar bunlar iş görməlidirlər. Bunlar yetişməlidirlər və aktiv olmalıdırlar. Onların günahı var ki, ölkə niyə bu günə düşür? Ha. Belə, çox sağ olun Lalə xanım. Teşekkür ederim. Maraqlıydı. Hə, məncə də maraqlı bir söhbət elədik. Ümid Həmçinin. edirəm tamaşaçılar üçün də maraqlı olacaq. Bir arada yenə xatırlatmam yerində olar ki, videonu beğendiyseniz o beğeni butonunu basın və kanalın daha çox insanlara ulaşması üçün yardımcı olun. Rəy de yazsanız daha yaxşı olar. Mənim haqqımda neqativ yazmayın. Gecən səsini bir izləyiciniz yazmışdı. Çox. Bilmem Hı. necə təmirə şeydi. Çox kilolu düşmüşdüm deyir bu. Hı. Oradan bəhs eləməmişdi. Sonra Facebook'tan özümə də yazmışdı. Təşəkkür edirəm. Çox sağ olun. Sakinleşmeyin be. Sakitleşmeyeyim. Sonra özümə də yazmışdı. Dedim çok hayır. Bundan sonra mənim haqqımda neqativ yazmayın. Mən kanalım deyil. Gitmişim mənimə yazın. Ay so, görürsünüz ki en çok kilolu burada benim. Benim hakkımda yazın. Ben yazık. Kameranın hatası. Okey. Çok Oldu güzel oldu. Melmen. Teşekkür Çok sağ ederim. olun sohbete göre. Tamam. Görüşmek üzere. Sağ olun. Tamam.